Özünü Fövqəladə Hallar Nazirliyinin əməkdaşı kimi təqdim etdi, Türkiyədə mükafat aldı. Hadisə qardaş ölkənin Marmaris rayonunda baş verib. Belə ki, özünü Azərbaycanlı polkovnik rütbəli yanğın söndürən Rasim Əhmədli kimi təqdim edən şəxs Marmaris Bələdiyyəsi tərəfindən mükafat alıb. Marmaris Bələdiyyə Başqanının müavini isə sözü gedən məsələ ilə bağlı Baku TV-yə eksklüziv açıqlamasında hadisəni belə təsvir etdi. Görüştüğümüz şahısla ilgili 6 gün önce belediyemize geldi. Başkanımızı beklerken ben odada biraz misafir ettim. Bu esnada konuşmamızda Ermenilere karşı savaştığını, başından ve karnından yara aldığını söyledi. Başkanımıza nezaket ziyaretinde bulundu. Rasim Əhmədli Marmaris Belediyesinin sədrinə Fövqəladə Hallar Nazirliyi adından mükafat da təqdim edib. İtfaiye Başkanım Hüseyin Cemalettin Haydarov tarafından sizi. Lakin Fövqəladə Hallar Nazirliyindən sorğumuza cavab olaraq bildirdilər ki, həmin şəxsin nazirliklə heç bir bağlılığı yoxdur. Bəs görəsən, bu kimi hallar qanunvericiliklə necə tənzimlənir və həmin şəxsi hər hansı bir cəza gözləyirmi? Hər hansı bir mənimsəmə halı baş veribsə, bu dələduzluq sayılır. Dələduzluq dərəcəsindən asılı olaraq İnzibati məsuliyyət də yarada bilər, cinayət məsuliyyəti də yarada bilər. Bir şərtlə ki, yəni o kimlərinsə adından istifadə, sui-istifadə etməklə və yaxud etibarından sui-istifadə etməklə, yəni bu yolla nemətlər əldə etmiş olsun. Yox, əgər bu sadəcə qeyri-maddi bir nəsə əldə edibsə, bu zaman o hansı orqanın ki adından istifadə edib, o hesab etsə ki, onun reputasiyasına ziyan gəlib, bu halda mülki qaydada iddia qaldıra bilər. Xatırladaq ki, ötən il yayda Türkiyənin Muğla vilayətinin Marmaris rayonunda meşə yanğınları baş vermişdi. Fövqəladə Hallar Nazirliyinin bir qrup əməkdaşı həmin yanğınların söndürülməsində fəal iştirak etmişdi.